Salam hürmet izleyiciler, sabahınız xeyir olsun. Dekabr ayı 8-də biz Nəsirbaz yolunda hoş gördük sizleri. Siz de hoş geldiniz bu salona. Etibar müəllim, Araz müəllim. Sağ ol, Fəttah müəllim. Bugünkü videomuzun daha maraqlı olması için Etibar müəllimin söhbətlərinə ehtiyacımız var. Yavaş yavaş, həzin həzin gedər. Etibar müəllim söhbət elə görə. Söhbət elə gedir, isə yoldur. Su geçsin maşını. Yok, söhbətsiz olmaz. Çünkü yol her yerde var. Dersed yubanmıyor. Yubanmalı. Hələ zaman 8. Düz yarım saat vaxtımız var. Bunun 20 dəqiqəsini yola sərf eləyəcək. Hələ 10 dəqiqəmiz orada artıq qalacaq. Hava nə deyir? Yağacaq yoxsa elə belə quraqlıq keçəcək bu düş? Allah'ın işi de Allah bilənməz səhətlər. Aydın üstə qədər yağmıyor, dekabrın üstə qədər, ondan sonra yağar. Kətsin arzusu, istəyi odur ki, mal heyvan gedə çıxılır, otluya gələ. 20 gün sən istədin Allah'tan möhlə, 10 gündə biz istəsək, ayın başına qədər. Ayın başı yaxsalaq qalı olur. Ancaq yeni il quraqlıq olsa heç ləzzət olmaz. Yox, yeni ilə yaxsa yaxsa. Yeni ilə qar lazım. Yeni ilə hökmən qar lazım. Özü də 1 metr yağar. 88-ci mən Bakıdaydım, 88-ci ildə, 1988-ci ildə, o il deyil, yeni ildə heç qar olmuyor. Yanvarın əvvəli qar yağırdı. Mən görməmişəm, yəni, yeni ildə qarsız ola. Yağmıyor, 2005-ci ildə dekabrın 27-si idi, 28-ci idi qarladı. 1998-ci ildə biz söldə heyvan saxlayırdıq, dekabrın 31-ində heyvanı gətirdik, gecə yarı yağdı. Dekabrın 31-i. Ha. Onu hatırlamıram. Elə illər olub da, hər 4-5 ildən 2005 qəşən yadımdadır. Onda dekabrın 26-sı idi. Çoluda oturmuşduq kollektiv bir karnavalımız vardı. Yani gəldi 2-3 gün sonra 27-28-ci qarladı. Çox vaxt deyirik ki, bu başdan qarlasın, qar nə qədər çox olsa su da çox olacaq ki, sən gördükdə nə qədər qışda qar yağdı, ildə quraqlıq keçdi. Yox, gec qarlamağı bu dağ kəndlərinə xeyirdir ki, Malqaras gedir çölə bayra otdur. Yanvarda fevralda, martda çox yağsın. Yanvar, fevral, mart yağmağa yaxşıdır. Yağır da dağ öz üçün tutur da qarman. Qarın deyir, inşallah qarlayacaq. Zirvələr dazda olsa qarı var. O görünən zirvə Əli çayının zirvəsi də. Eşşək meydanı deyirlər ora. Eşşək meydanı görsən bəl. Eşek meydanı oradan sağ tarafında. Bu tarafta? Geçmişsin orada tüyü içi bana. Ben orada bir neyse oba var oraya gitmişim. Seyit yurduna, ne bileyim şıbırı. Tüylü çimen en yukarıdadır. Tüylü çimen de yok, çok yukarıda. Yani o eşek meydanı değil ama tüylü çimenden yukarıda. Tüylü çimen aşağıda yani orada oba yerdi. Orada aşağıdan... Orada Ordubad rayonunun her kendinden obalar gelirdi kafız vaktinde. Köyden geldi. Xoytan, o tolik vəzir haralıydı. Vəzirin oğlu Salxan Qalalıdır, yox? Bilmirəm, Salxan Qalalıdır. Şəhrud tərəfdən də. Ondan başqa, kolxoz vaxtında hər kəndə ərazi ayırmışlar. Azanın var idi, orada yaxın idi o Dürgük kəndinə. Bizimki biraz oyandaydı. Kazarmadan yuxarıda adamlar yoldu. Azab olmazsa. Bistin də var idi orada? Bistin ki, yox, bu yandaydı. Salan-salan tərəfdə idi. Salan-salan o aran şeydi. Sonra yaylağıdır. Qış, yay oylağı, Həvəkkəl. Oradan mal çıxırdı ora. Dərcəməlik. Dərcəməlik də yayda olurdu. Dərcəməlik də. Dərcəməlik Xursun ərazisidir. Xurs kəndi ərazisində bizim mal gedib ora. Dərcəməlikdə sobaya mal gedib ora. O vaxt Cəbrayıl rayonundan da babalar gəlirdi ora. Hara? Əriz ayını. Onu bilmirəm. Çünki orada bir neçə dəfə kəndə mal gətirmişdilər, tələf olmuşdu, nəyə dərd satmağa gətirmişdilər, bizə gəlib düşmüşdülər. O biri üzə gələr, o biri tərəf, eşək meydanının arxa tərəfi, oralara. Yəni o Cəbrayıl o biri tərəfdir, dağın o biri tərəfi. Yox, Cəbrayıl sağdadır, çox uzaqdır. Orada mal aşıb gələr bu yana, yoxsa bu yana onların obası inanmıram. Onlar da yaxındır, bizim kəndə gətirmişdilər, Həsən kişi var idi, onun qohumu Vəli var idi. Sonra Cəbrayıldan söhbət düşmüşdən sənə söhbət edeyim, oradan bir Əyyub kişi var idi. Oradan çıxıb gəlmişdi Ordubad rayonundan, sonra ulaşıb gəlmişdi Tivi kəndinə. Gözün üstündə bir yekə xalı olan kişi idi, bir qızı da axsayırdı.
Cəbrayıldır. Dedi ki, bəs mənim kızım xalça toxuyur. Pulum veririm, mən toxudurum, gətirim. Babam da, qonşumuz da pul verdilər, gedən o gedən getdi. Gəlmədi bir də. Fırıldaqçıymış. Əyyub da. Ya bizim bu Qafan rayonunun kəndlərində, Çuluk kəndində, Kirsdə, orada da yani o vaxtlar evdə, ev şəraitində xalça toxuyardılar, hər bir yani əksərlərində. Ha, o tərəfdə? Məndən yaşlı nəsillər nağıl edir. Ərəfsə kəndində bizim qohumlarımız var idi. Sıçan Ərəfsəsində. Ha, Qara Kilsə deyək də, əsl adı onu. Qara Kilsə deyək. Bizim uşaqların, qardaşların kirvəsi idilər, həm də qohum idilər. Onların adına xalça toxuyub gətirmişlər, indi qalır. Adlarını da yazıblar üstü. Bax, verdim əllim gil, bəlkə tanıyanlar olur. İndi qaynatam gildə bu Şampal kişi gibi rəhmətli. Orada var da, yerdə toxunan xalçaların ikisi üçü var. Qəşən xalçalar var. Əldə toxunma xalçalar. O Cəbrayıldır. O Cəbrayıl tərəfdə, oralarda o kəlb. İndi də bu Azərbaycan o bir rayonlarında əldə çox toxuyurlar. Xalça toxuyurlar. Qadınlar şərələnib gətirdilər ikisini, üç tənəsi. Üç dördün də biz almışıq. Baba, babam pul verdi, qonşular da 3-4 dördünü aldı. 350 manata satıblar, 350 rublə. 350 idi. Ha, çox pul idi. Elə simmetrik olmurdu, qıraq bıcağı biraz əyri olurdu, əldə toxuyurlar da. Ancaq əl işi idi də. Bəlkə bir cəbənin 100 il ömrü olur, 1000 il ömrü olur. Bir cüviyə verməsən. Öldü, o əldə toxunma xalçalar keyfiyyətli olur. Orijinal xalçadır, gündən toxunur. Yun xalçadır, həm evdə ayaq altına salmağa, divara vurmağa. Sizlərdən də toxuyan var odur? Ya mənim o vaxt, mən oradan uşaq vaxtı gəlmişəm, mənim yadıma gəlməkdir. Yəni qohum əqraba toxuyub da, orada yaşayanlar toxuyublar, hamısı. Hər işdən, arğaçdan eşitmisən də yəni? Qızlar, gəlinlər, qız uşaqları, yəni o işdən məşğulluqlar. Bizim kəndində də söhbət edirdi, babam o kilim çox toxuyarmışlar. Örkən, həsir. Hə, burada ölkət toxumaqları mənim yadıma gəlir. Burada nə deyirlər ona? Şey, ağaç vururlar, bilin o başdan. Həvə, həvə. Həvə, ay səhv. Hər şahvas qurub həvə ilə toxumaq. Həvə vururlar. Həvə ilə ölkət toxumaqlar. Qulaq üçün, at üçün. Söhbət yolu qısaldır. Yarısın gəldi, Etibar müəllim. Səhər-səhər. Biraz deyəsən, əhval yoxdur. Səhər-səhər. Normaldır. Boyanın adam biraz yorğun olur da. Biraz qısım ağrı, nəyəsə dünən axşam bir maz vardı, vurdum. Sağ qısımda nəyəsə ağrı var. Məndə də soldadır. İkimizin qısım birləşsək, bir normal adam çıxacaq. Arasında da, arasında. Oynaqda dizlədi, bir də aşağı biləkdir. Axşam yer-girə keçmişdim. Orada bir maz vardı. Yer gətdi ki, buna İsmixan həkim yazıb, məsləhət görür. Vurdum axşam. Xeyli ağrısın götdü, şişin götdü, şişin də vardı. Mən baronunu spirtdə həll eləmişəm, hərdən oynaqları ondan sürtürəm, xeyir eləyir. Ağrı vəramımı. Vəramım da xeyir eləyir, ha. Sof reumatizm olanda onu ağrının üstündə pərdə olur, ha. Ona soflu vəramım sıvır, onu götürürsən, ona başqasını örtürsən. Onu bağlayır. Məndən çox istəyən olub vermişəm. Biraz qabaq olur, ancaq evdə olsan. Onu istidib yumuşaldırsan da. Hə, istidib tursan pilətənəyə, piyətin üstünə yumuşalır. Bağlayırsan, yapışır. Ağrıyan yerə yapışdırsan, ya külək olsun. Hə. Biz geçmişdik, bu qahabda oruz çəkim var. Yəni, təbiətdə belə təbi dərmanlarına da anla müalicədən yazır, keçir. Bir nə qar vardı, qadın gəlmiş yanına, həm küləyim ağrıyır, belim ağrıyır. O məsləhə gördü ki, elə aran üstünə sallan. Ağ bezi götür istəyir, o mumlu olur da. İstəyir ki, yapışı salın küləyə, ağrıyan yerə. Əvvəldən yerə nəzərdim, tutasan ki, onu o işçilər istifadə edirsən, bezi də nazi eləyəsən, baltanın altından çox dik durmuyor. Əşdət 5-ci ilə qədər, vatsam ağlım, sən bilərsən də, İstin, bu yuxarı kətlərin yolu buradan gəlib fırlanıb gedirdi. Gəlib TV-dən, TV-nin üstündən gedirdi. Hədəs TV-dən bu yoldan gedirdi. Bu yolu 8 kilometr boş-boşuna gəlirdir. Oradan bura İstin Nəsir Vazda 10 kilometrdir. Mən dəfələrlə baxmışam bu maşında. 10 kilometrdir. Buradan fırlanıb TV-yə keçməkdən uzaq ola gəldim. Uzaq olsun, yol ola 20 kilometr gedir. Çox təhlükəli yolda. Belə deyirdi ki, görünən kimi olsaydı o bax nədər deyirdi. Yol bir cığır idi. Yox, Allahın onlar yuxarıdan gəldi, Nəsir Vaz yolu. Onlar yuxarıdan gəldi, biçdim yolu burdan.
Ancaq o yuxarı yolda bizdə də gəlmək mümkün idi. Biz sizinlə hələ arasında yol var idi ola? Yox, o yolda 80-ci illərin axırları çəkildi. 80-ci illərdə yox idi, yox. Mən Bakıya gedəndən sonra çəkildi. Mən 85-də getmişəm Bakıya oxumağa. Bu yolda heç maşın sürməmişsən də sən? Sürmüşəm. Bu köynə yolda? Sürmüşəm, yox, maşın. Adamın 53-ü vardı, qaz 53-ü. Çox sürmüşəm. Ağrı yükün azadına gedərmiş dədən sonra. Bilən nə yük olsa dədən rəhmət olur dədən. Allah rəhmət eləsin, köynə kişilər başqa aləmdir. Onlar da qorxuzad yoxudur, əziyyətə qatlaşırlar. İndi bizim maşınımız yoldan çıxsa bir yerdə atıb çıxıb gedəcək. Həllər, həllər. Və mən də köynə kişilərdirəm də. Sən də mənim aramda nə qədər fərq var ki? Sən təvallıdır sən. Mən 72-yəm, sən 67. 4 yaşda. Mən zənən 4 yaş böyüyəm. 4 yaş. 72 böyükdə, 67. Sən böyüksən də. Yolun birinci mərhələsini başa vurduq, ən çətin mərhələ. Buradan o tərəfə quraqlıq havada rahatdır, ancaq qarda onu demək olmaz. Yol darısı qaldı. Birbaza yolun kənarına maşın getdi. Bəlkə də qaytarmaq olar yola maşını, ancaq qorxursan. Onda da qaz vermişsən, qorxu qoymur. Biraz səlqəli geçsən, təkərlərin yerində olsa heç nə olmaz. Sürətli geçsən, hə, maşın qaçar, oynayar. Maşında da gərək qadın qismi olmayar. Sürüşəndə qışqırıb adamı qorxudur. Maşından bilən maşını bilir ki, harada çıxa bilər, harada zivə biləriz. Onlar heç fikir vermirlər yola. Biraz yolun kənarı ilə gedirəm, bax. Solda artıq yarım metrdən az bir məsafə qalıb. İndi gedirəm, ha, hava yağıntılı olanda getməyəcək. Ancaq bu yol, bizim bu yol o çay çay yoxşa çəkilsəydi, qaçan alınır. Orası çox həm yaxın, həm rahat, həm güney yolu, çox yaxdırlardır. Güneydi, orada qışda yola dizel salmağa ehtiyac yoxdur. Sonra qar qalmaz, ha, güney yolunda. Düzdür, biraz orada bir xırda daş qaya var, ancaq onda yəqin ki, indiki müasir texnikanalında o məsələ də. Elə texnikalar var ki, daşı avıb onu eləyirik. Qoldan ora haradasa üstdən yol gəlir, o vaxt geoloji kəşfətlərəsi yol çəkir. Çaya qədər, Qarasal dediyimiz yerə qədər yol gəlir. Aşağıdının Dənəbadara qədər. Arada bir 1000 metr yol məsafə qalar, onu birləşdirməyə. 1000 metr məsafə olar ona. Təşrif irəli sürmək lazımdır, o yolu birləşdirsinlər. Yəqin aidiyyası onlar bilirlər də. Strateji yoldur, buranın özü də elə strateji yoldur. Böyük əhəmiyyət. Yəqin aidiyyası onlar bilirlər. Keçən ilə ondan əvvəlki yolda qarşımıza bəbirlər çıxanda sən də maşındaydın? Yox, mən yoxdum. Araz məlum, sən buradaydın? Yox. İnanaydı iki bala. Buradan düşmüşlər yola. Elə bu yoldan gedirlər, buralardaydı. Bax, buradan düşdü yola. Elə bir dit dana vardı. Aşkara görürdün, hə? Hədə yolla qaçırlar. Yolun sağı da, solu da, qar soğuydu. Bəbirlər? Hə. Neçə dənə idi? Üç dənə idi. Ana, bir də balaları? İki bala idi, bir ana. Mən telefona çıxartmışdım, çək edə bilərdim. Arxan oldum ki, maşından çəkəcəklər, 2-3 nəfər var idi. Onlar da çəkmir, elə. Həmən, həmən yox, onlar bilmir, səs eləyərdim, çəkərdim, onlar bilmirsən, deyərdim. Bir dəqiqəlik də çəksəydik. Hə, gələ bilir. Bir yaxşı video alınacaqdır. Yaxşı olardı. Həylə, çıxım eləyəndə donuz olsun, canavar olsun, ayı olsun, yəni çöl heyvanlar, onu çəkmək yaxşı olur. İzləyicilərimiz də baxar, görər ki, buranın təbiəti nə qədər zəngindir. Çox inanmır, deyirlər ki, bəbir olar orada. Bax, kəhliklər olsun, kəhliklər bir də görsən yolda oynaşırlar, çıxmırlar yoldan. Balaları ilə özləri, yəni bunlar bir qəşəng. Gəlirlər çox həssasdır, onlar nə qədər eləyirəm, yaxından çəkə bilmir. Yox, bəzən özləri, yəni oynaqlayırlar ki, yəni çıxmırlar da, bilirlər ki, vurmayasın, qaçacaqlar. Burada qışı kəhlirlər gedir aşağı aram tərəfə çoxu, taxıl cəmrlərinə. Kətdə də qalan olur. Qalan olur, yox, burada da quşlar üçün, heyvanlar üçün yem boldur. Burada yemişanlar, istburnusu,
Çox sərt qış olanda kəndə də açıq yerlərə gəlir. Əvvəl cələ qurub tutardılar. Əvvəl hə, nəsib vardır. Deyirlər, mən görməmişəm cələ. İndi icazə yoxdur oblamağa, çox da artıbdır. Dəqiqədən artıqdır. Videomuz davam eləyir. Yolumuz gözəl bir kənddir. Gözəl bir kənddir. Nə yaxşı gəl burada torpaq sadalıb bir ev deyilmədən. Olaq imkan var idi. Satan da var idi torpaq. İndi gəlib məsunlaşıb hər kəs. Boş torpaq yox. Burada işlə aldım. Var burada işlə bura. 15-i bilə gəlib yoldur. Hava soyuqdur, yoldaşı görməsələr donub. Maşın elə düz göstərmir, sizi göstərir. Şaxt da var, soyuq var. İstinam burada xeylə fark var. 1-2-3 dərəcə fark eləyək. Burada 5 dərəcə olar şaxt. Bu var ha, donub qəşən, görməsələr. Görməsələrin yolda donmağı yaxşıdır. Latokları ləğv eləyiblər, rahat gedir. Maşın silənləmir. Mən deyirəm, hələ qar yağa qışda, isti olmaya yol don ola, rahat gedib gələk. Don asıldı, balçıqdan tərpənmək ol. Elə olur ki, palçıq yapışır maşın təkərinə, briz qavikə təkər fırlamır, tutur təkər. Normal sürətlə biz yol arzından bura qədər 17 dəqiqəyə gəlmiş. Yavaş gəldim, biraz yeyin gəlsən 15 dəqiqə gəlir. Yeyin gəlsəm də video çəkə bilməyəcək, çox silkələnəcək, elə belə də çox silkələnir. Düz qoyunun gələn vaxtına satmış. Azər məllim qalıb böyük. Yox, vaxtında gəl, bizə tez gəlmiş. Yox, yəni gedib gəldi axı, qalıb burada. Gedib gəlmiş. Bir zamanda bizdə qalır. Çox vaxt səhv edir, bu da bizim əzər var kəndiri. Mən vurdum kaskadan. Qoyun sürüsü demək olmazdı, hamısı geçsin. Geçsin, yox. İki nə qoyun var? Hamısı ox qayındır onlar, bilmirlər ki. Sağlığına qismət. Bu il cəmaatın üzünə gülür təbiət. Qayın, lütfünün. İmkan verir, cəmaat da heyvanın yanına sasıb. Keçi gedib, ox deyib, imkanınızdan. Gəl, get. Yəni, keçi, o da bir var idi, keçi, qaydadır. Sağ olun, hörmətli izləyicilər, növbəti videolarda yenə görüşərik.